Mən özü metronun kartında da qoxları şəklimi. İnanırsınız? Harda? Metro kartına. Allahım olsun. Şey ondan 28-də bu müəllimlərin parodiyasını qoxlar. Səsləri deyirdim elə neçəsini orada tutdum mağazını. Deyirəm haram olsun sizə. Belə şey olar. Sizin hesabınıza pul qazanırlar. Nə deyim mən? Ha. Heç nə Xavər xanım onların öhdəsindən gələcək. Sağ. Sən narahat olma. Ha. Ənvərdən 50 min manat tələb eləmişik. O birilərindən 100 min. Hə, Allah razı olsun. Sağ olun.